Samsonov. Bugün bütün Azərbaycanın gözünün qarşısında Azərbaycandakı hakimiyyət özünün anti-xalq mahiyyətini nümayiş elətdirir. Minlərlə insanın qarşısı kəsilib, bu soyuq havada ziyarətin qarşısı alınır. Bura gələn insanlar müqəddəs məqsədlər üçün gəliblər. Vətən, torpaq təəssüfü çəkən insanlardır bu insanlar. Müstəqillik üçün şəhid olmuş insanlara öz hörmətlərini ifadə eləmək istəyirlər. Amma necə ki, indiyə qədər hər zaman istiqlal düşmənlərinə istiqlal ordeni verənlər, hər zaman müstəqilliyin əleyhinə olanlar, biz o barikadalarda yatanda telegram vurub Sovet ordusunu Bakıya çağıranlar bu gün də anti-xalq fəaliyyətlərini davam elətdirirlər. Baxın, bütün Azərbaycan görməlidir. Burada cılız bir məqsədə görə bunu eləyirlər. Baxın, əks tərəfdən də artıq insanlar etiraz eləyirlər. Görürsünüz ki, necə ağılsız bir hərəkət eləyirlər. Əslində, bu siyasi xəbislikdən doğmuş hərəkət Milli Şuraya, milli müstəqilliyi əldə eləmiş insanlara nifrətdən yaranmış bu siyasi qisasçılıq rejimi daha da ifşa eləyir. Kim belə bir hakimiyyətə hörmət eləyər? Vaxtında vətən torpaq darda olanda qaçıb fərarili eləyirdilər. Vətəndaşların hesabına, qeyrətli insanların hesabına müstəqillik əldə olundu. Gəldilər, haqq eləmədikləri şəkildə hakimiyyəti zəbt elədilər. İndi də bugün millətə bu soyuqda, bu şaxtada bu zülmü eləyirlər. Hər anda göstərirlər ki, anti-millidirlər. Baxın, kimə ziyan vurursunuz? Ağıldan bəla buna deyirlər. Bu aksiyanı keçirməklə bizə bir neçə saatlıq da əziyyət verirsiniz. Hesab eləyərik ki, Rus imperiyasının qarşısında 2 saatda artıq dayanmışıq, eləmi? Və kimi paltarı nazikdirsə, qadınlar, uşaqlar getsinlər. Şu naməqsələ görə xəstələnmək lazımdır. Amma Azərbaycan xalqı da görsün, şahidlik eləsin. Hələ də bunlara ümid olanlar başa düşsünlər ki, xalqa ürəyi yanmayan, xalq sevinəndə sevinməyən, xalq kədərlənəndə onun kədərini bölüşməyən, şəhidinə hörmət qoymayan insanlardan bu ölkəyə hakimiyyət olmaz.
Bizim bu gül balalarımızı, bunlar da bizim oğullarımız, qardaşlarımızdır. Gətirib bu polisləri bura düzüblər ki, bizim aramıza qarşı durma yaransın. Bütün fikirləri, zikirləri odur ki, özləri namərdcəsində ölkəni talasınlar. Sonra da müəyyən vətənin övladların arasında qarşı durma yaransın. Bunlar da öz sülalə hakimiyyətlərini sürdürsünlər. Bu qədər də antimilli olmaq olarmı? Bu qədər də xalqa nifrət edilmək olarmı? Bu qədər də ağılsız olmaq olarmı? Bəli, şəhidlər ölməz! Thank you.